İzahat aldıktan sonra məni saldılar rişotkaya. Mənim durumum pisləşdi. Mənlə kobudcasına danışmağa, rəftar eləməyə, söyüşsən danışmağa başladılar. Ondan sonra məni vurub yerə salmışdı. Məni döydükdən sonra o anda mən ayıldım ki, məni çöldə polis şöbəsinin həyətində bir dənə sirjant köynəyimin boynundan tutub kranttan üzümə su vurur. Kanalımıza müraciət edən aprel döyüşlərinin iştirakçısı, ehtiyatda olan kəşfiyyat qrup komandiri Valeh Mustafayev bildirir ki, Göygöl rayonunda yaşayır. İyun ayının 5-də rayonun polis bölməsinə çağırılaraq ondan Şirvan şəhərində tanıdığı birinin olub-olmadığı barədə məlumat soruşublar. Əlavə edir ki, sorğu zamanı Göygöl rayon polis əməkdaşlarından başqa Şirvan şəhər polis şöbəsinin əməkdaşları da otaqda olub. Onu 4 saat gözlətdikdən sonra maşına mindirərək Şirvan polis bölməsinə aparıblar. Ehtiyatda olan komandir qeyd edir ki, ona xəsarət yetirərək burnunu qırıblar. Telefonunu və 25 manat pulunu isə götürüb ona qaytarmayıblar. 05.06.2020-ci ildə məni Göygöl rayon polis şöbəsinə dəvət elədilər. Polis şöbəsinə dəvət etdik deyə cinayət axtarış bölmə rəisinin mavinin otağına saldılar. Rəis mənə müəyyən olunmuş mavin, müəyyən olunmuş suallar verdi. Hardan adam olmuşam, nə işdən məşğulam və digər və s. və ilaxır. Onun otağında Şirvan şəhər polis şöbəsinin əməkdaşları var idi, 4 nəfər. Bunlar mənə sual verdikdən sonra, rəis mənə sual verdi ki, Şirvan şəhərində mənim tanışım var. Bildirdim ki, bəli, həqiqətən də var idi şifahi qaydada tanışım, hansından ki, bizim aramızda müqayisələr olmuşdu. Bununla bağlı məni Şirvan şəhər polis şöbəsinə dəvət etmişdilər. Sonra həmin vətəndaşlar gedib öz şikayətlərini geri götürmüşdü. Mən bunları bildirdikdən sonra Göygöl rayon polis bölməsində məni saldılar rişotkaya. 4 saat məni rişotkada saxladıqdan sonra Şirvan şəhər polis şöbəsinin əməkdaşları gələnlər. Məni otuzdurdular öz mülki maşınlarına, Chevrolet markalı maşına. Apardılar Şirvan şəhər polis bölməsinə. Gətirdilər orada Şirvan şəhər polis bölməsinin rəis mavinin yanına. Orada da 1-2 dənə sual və s. digər. Məndən izahat aldılar. İzahat aldıqdan sonra məni saldılar rişotkaya. Mənim durumum pisləşdi. Mənlə kobudcasına danışmağa, rəftar eləməyə, söyüşsən danışmağa başladılar. Ondan sonra məni vurub yerə salmışdı. Polis baş leytinantı, təhqiqatçı adı Akşin idi. Ad soyadını bilmirəm. Məni döydükdən sonra o anda mən ayıldım ki, məni çöldə polis şöbəsinin həyətində bir dənə sirjant köynəyimin boynundan tutub kranttan üzümə su vurur. Su vurduqdan sonra qara bir paltarda bir nəfər, nə təcili tibbi yardım işçisi deyil idi, nə də ki həkim deyil idi. Gələrək mənim təzyiqimi ölçdü. Ölçdükdən sonra qoluma bir dənə iynə vurdular. İynə vurduqdan sonra mən biraz özümə gəlib ayıldıqda məni 30 buraxdılar ki, səni buraxırıq getkinə. Mənim də halım yox idi. Mənim üzərimdə olan sənədlərimi qaytardılar, amma mənim mənə məxsus olan Xiaomi Note 7 markalı mobil telefonumu oğramış və 25 manat dəyərində də pulumu oğramışdılar. Burnumu zədəliblər, burnum qırıqdı, süd med ekspertizanın sənədlərini indi gedib həftənin birinci gün alıb təqdim edəcəm. Vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazov və aidiyyatı orqanlara müraciət edir. O, bu məsələnin araşdırılmasını xahiş edir. Yəni, çox xahiş edirəm ki, bu videoya baxdıqdan sonra bütün aidiyyatı qurumlar, Baş prokurorluq, prezident administrasiyası, dövlət təhlükəsizlik xidməti bu polislərin özbaşınalıqlarından
Böyle bir şeylerden bunların bir ölçü götürülsün. İlk önce de Azerbaycan Respublikası'nın hamının sevdiği, hamının hürmetini sakladığı Daxili İşler Nazirimiz General Polkovnik Vilayet Eyvazov. Sizden xahiş edirəm ki, bu kimi polislerin bir ölçüsünü götürəsiniz.